Qəlbimdəsən. Atamın da qəşəng səsi var mənim. Burdan. Amma yəni amma sənə keçməyib. Amma məclislərdə oxuyar. Burdan. Hər dəfə oxuyanda mən bir tər olardım. Ay dedə, oxuma. Bir dədəm oynayanda, bir də oxuyanda mən bir tər olardım uşaq. İndi nə qədər istəyirəm, amma o yaş deyil axı. Bir dəfə görüşdürmədin ne bizi. Sən çox o sənin öz xətrini çox istəyir. Bilirəm, bilirəm o. Deyir onu incitmə, o gözəl aşığıdır. Biz tərəf özü mənim babam da aşıq olub. Həmişə həm həftə sonu altı bazarı yığışardılar bibilərim, əmlərim, babam da qəşəng say indi qocalı. Adam böyüyün sözünü eşidər. Nə dedi böyük? İncitmə. Sən incidirəm ki. Anada olur. O Koroğlu məsələsi yadıma düşdü. Deyir incitmə, qıratı incitmə. Get, otur. Deyir bu həyatda yadda qalmaq istəyirsənsə, onda çalış. 505-1501 belə nömrə var. Bəli. Dedin daha efirə. Ya, lazım deyə qazan kampaniyası. Heç nə qazanmaq istəmirəm. İmkan verməzləri. Hörmətli tamaşaçılar, bu həyatda deyir, yaddaşlarda qalmaq lazımdırsa, nə eləmək lazımdır? Yox, yaxşılıq yox. İz qoymaq yox. Pislik etmək lazımdır. Pislik. Çalışasan, kiməsə pislik eləyəsən. Yaddaşda. Allah kəssin ki, o cürə pislik eləyəsən, yaddaşlarda qalasan. Gərək nəsə yaxşı əməllər et. Nə olub, nə... Stolun getdi. Sən imkan vermirsən, e? O, yaxşı, yaxşı. O niyə sındı? Dözə bilmədi. Yox, yox idin ona görə, neçə yerin boş qalsın. Adam adama deyir, ay falan kəs, yerin boş qalsın. Bunu kim eləyib, dəyişiblər ki, yıxılır. Valla xəbərim yoxdur ondan, səni yıxmaq istəyirlər. Hə, burada təxribat gedir. Həyatda ümumiyyətlə çalışasan, yıxılmayasan. Yıxılırsan, o qədər üstünə nələr atacaqlar üstüvə. Valla hə, balaca, sənin keyfin necədir? Xoş gəlmirsən sən də. Bugün fərqli tamaşaçılarım, anamı, siz də xoş gəlmirsiniz. Rəna xanım qohumusuz, yoxsa bir-birinizi tanıyırsınız? O arxada nəvələrinlə gəlib, xoş gəlib. Bugün pul dağıdacam, bugün yarışma olacaq. Hə, inşallah, necə? Qohumun yoxdur. Bu xanım da gəlib, xoş gəlmişsiniz. İki nəfər boşdur. Çoxu məndən soruşur, zar, tamaşaçıları pulla çağırırsan, deyirəm, yox, nə, özləri sevib gəlirlər. Bir o fitdi, o alqışlı, haylı külü bir alqış eləyin özünüzə. Ailənizin televiziyası Xəzər televiziyasında yenə də coşqu dolu bir gecə yaşayacaqsınız. Sabah elçiliyimiz var, sabahki elçiliyi Göyçayda çox maraqlıdır. Göyçay dünən zəng çalıb, deyir, Zaharo sözü niyə deyir, bu anı niyə verir? Ay, balam, qız almağa getmişik, qız atası deməlidir, qurban olum, qadanız alın, nə yaxşı gəlin mənim qızımı almışsınız? Təbii ki, yox deməlidir. Birinci bir az özündən sonra qoymalıdır. Niyə Zaharo moment anı verir? Niyə Zaharo deyir ki, gedən kimi qızı verir? Yox, gedən kimi. Kim kimə qızını verər? Elə şey var. Elə şey olar. Həmin xanım, bir az sakit olun. Xahiş edirəm, əsəbləşdirməyin mənim. O qədər yol... Adı nə idi o xanımın? Leyla xanım. Xanımın adı nə idi? Göyçay. Eza xanım, xətrimə dəyərsən. Elə şeylər etməyin. Biz nə bilirik? Olanları olduğu kimi göstərəcəyik, təqdim edəcəyik. Sizə oturur, oradan baxacaqsınız. Buradan da bizə deyəcək, Allah xoşbəxt etsin. Anonsa keçid edək, görək bugün 5-də 5-də kimlər var. Axşamların əvəz olunmaz keyfi 5-də 5 gündəm yaratmağa yenə hazırdır. Rövşən Əziz, Qurt, Kəmalə Nəsibova ilə fərqli bir şov. Gözlənilməz suallar, dedikodular, təəccübləndirən məqamlar sizi də heyrətə gətirəcək. Budur, gözünüz önündə olan hər şey canlıdır. Nə gəzirsən sən burada? Ay, balam, bunu efirdən bax. Çay verməyə var, həmsə. Adam uzaq, dəmli. Efirdən qabaq qoyulmalıdır, bütün bunların hamısı efirdən qoyulmalıdır. Dəmliyirdi, də, dəmliyirdi. Yaxalandım. Nəyə yaxalandım? Və oradan rejissor da qışqırır ki, Rəşad, tez elə çıx efirdən. Çıx yaxşı, göstərmə, sən əlindəkini göstərmə. Başqa, akşini ver, akşini götür, apar. Götür, hara saldın onu? Get, get. Dəvət edə xoş gəlib, səfa gətirib. Bu yaxınlarda it qapdı onu, dedim, quduzluğa görə iynə vurdur özvə, hökmən. Çünki Allah eləməsin, nəsə ola bilər. Qurt gəlir, xoş gəlib, qurt qurdu dişləyər. Bugün sənə şeir yazmışam.
Deyir, qurdun başı ağrıdı, tez həkim çağırdılar. Həkim onu yoxladı, dedi, qurdun qurdu var. Dalı da biraz sonra. Sən deyəsən, bağışlayırız. İlk öncə salamlayıram hər bir kəsi. Aha. Və sən Elza xanımın çörəyini əlindən almaqsan. Yo, mən yazıram. Elza xanımdan qabaq yazıram. Hələ qəşəng şeir. İzləyirəm. İzləyəcəm bundan sonra daha çox. Bugün sənə gözəl bir şeir yazmışam. Bugün belə deyək, çox maraqlı qonaqlarımız var. Qurt əyləş. İndi isə brendlər brendi gəlir. Ay balam, brend ayaqqabı olar. Ay balam, brend paltar olar. Brend nə bilim nə olar? Bu da deyir mən brend Kamaləyəm. Kamalə Nəsibova gəlir. Xoş gəlib, səfa gətirib. Şəhimdən Kamalə xanım, buyurun, sizin üçündür. Keyfiniz, əhvalınız necədir? Danışa. Təşəkkür edirəm, Zaur. Yenə də sizlərlə bir yerdəyik. Çox şadam, minnətdarım. Brent Kamalə. Görməyən gözə gətirə bilirsən. Kamalə xanım, geyiminizə nə qədər pul xərcləmişsiniz? Düzünü deyin. Yox, deyə bilmərəm, Zaur. Mən deməsəm, mən deyərəm. Çünki qomağa Brent bilirəm. Xahiş edirəm. Kokoda yoxsa? Hazırlandı. Sən mənim zamanım. Reklam olur axı. Yox, nə qədər pul vermisən? Yox, pulu da deyə bilmərəm. Gözə gələrəm. Yox, nə qədər pul xərcləm? Mən üç aylıq xanım dedi, sonra Sevda xanım dedi, Brinyat xanım dedi, hamı dedi, sən dedi. Onlar Bərkidən oxuyanlardır. Sən Bərkidən deyirsə, özü özümə brendi nə qoymuşsan? Mən qoymamışam, sən qoyun. 3000. Yox, az olar. 2000. Yox, çox olar, daha az dedirsiniz. 3000-dən çox? Bəli, əlbəttə. Nə ağılınla o boyda pul verirsiniz paltara? Bir günlükdür, bir gün geyinirsən, sabah deyirsən ki, yo, mən paltaram... bunu Zaur nefirində məni görüblər, mən geyinmərəm filan kəsin nefirində məsələn. Yox, bu paltarımı keçən səfər Səyyarə xanıma geyinmişdim, indi də geyinim. Eyni paltar geyinirsən? Hə, nə olar ki? Ha, onda nə brendliyim var? Brend günündə birini geyinməlidir. 5000. Ha? Ola bilər, aşağı yuxarı. İndi mən səni burada tapmaca eləyəcəm. Yox, niyə deyirsiniz ki? 4500. 4000, otur, gördün sözünüzü aldım. 4500 manat paltara, libasa pul verin. O deyir ki, Zaur, nəyə? Nəyə? Qurt sədərəkdən alır. Hansı qurt? Nə var ki burada? Ha? Hardan alıram? Geyimini hardan almışsan, deyir, redaktorumuz soruşur. Geyimdir də, geyimdir almışam. Yəni, hardan da? Çox da elə bahalı bir geyim deyil. Bahalı, uzaq başı olar 200 manat hamısı. Olar, hə. Olar, yəni burada nə bir şey var. Hörmətli tamaşaçılar, o isə deyir ki, mən pul xərcləyirəm evə eşiyə uşaqlara. Əli zəmbillir evə girəndə uşaqlar mənə çox sağ ol deyir. Ata əli dolu gəlmişsən. Allah heç bir atanın üzünü qara etməsin övladlarının yanında, həmişə əli dolu evlərinə getsin. Rövşən Əziz gəlir gözəl səsi ilə. Xoş gəlmişsən, Rövşən qardaş. Keyfin əhvalın necədir? Xoş gördünüz, Zahar bəy. Hamınızı salamlayıram. Yaxşı, sizi Kesin, də gördüm. Əyləşin. Gözəl. Və sənət dostlarımı da salamlayıram. Burada əyləşən tamaşaçılarımızı və bizi izləyən bütün insanları, xalqımızı, bütün Azərbaycanı salamlayıram. Əleyküm, var salam. Olasın. İnstagram səhifəsi Zaur Kamal, bir şərflərlə yazırsınız, izləyirsiniz və bizim öz 5-də 5-imizin xüsusi səhifəsi var. 5-də 5 official. Təbii ki, oradan da bizi izləyib, bizi akşinin dilindən desək, like eləyə bilərsiniz və fikirlərinizi yaza bilərsiniz. Biraz sonra da şəkil çəkdirəcəyik, qəşəng. Qurt götür görüm. Qurt hara tutmuşdu qurt? Qurt qurdu tutar. İt qurdu tutar. Yəni, onun sualı elə vermək istəyirdi. Hə, yəni, qurt qurdu tutar. Qurt qurdu yoxdur, it qurdu tutar. İtlər çox olanda... İtə də qurt deyirlər də ona görə. Niyə itə qurt deyirlər? Nə vaxtdan deyirlər sən də? Yəni, qurt onun şey, nə bilim, sülaləsindəndir də belə bilək. Sən ki, sakit ol. Harada səni, it səni harada kəndə getmişdin rayona? Yox. Harada? Öz həyətimizdən. Öz itin idi? Yox. Çörək verdiyini səni? Yox, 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 çörək verdiyim it deyil. Başqa bə? Küçə itləri idi. Küçə itləri idi, hə. Quduzluğa qarşı iğnə vurdurdun? 100%, onsuz olar. Qorxma, narat olmuş, hər işləyən deyiləm. Yox, ümumiyyətlə, axırım necə olacaq da onu bilmək istəyirdim. Axırım, gözlərdə görə 1-2 gün, 3 gün, 4 gün. Sonra vurdurardım yine. Sonra vurdurardım. Sonra gec olsaydı ne olacaktı? O da düzdü. Gel keç oxu. Səhnə bizim 5'te 5'in səhnə səni gözləyir. Ay qurt. Teşekkür ederim. Teşekkür ederim. Alqışlayaq. Yeni bir musiqidir. Qurdu alqışlayaq. Yeni bir ifası gəlir.
bizə gecədən səhərdir. Kef çək dolan gəz, bil bu dünyada ötərdir. Məndə olan sevgi, bax, başqalarına da yetərdir. Elektriklənmək kəsildi, nə etdimsə də düzəlmir. Məsələ bu qədər bəsitdir, bu qız başdan ayağa əsərdir. Nə bilinmir düz ya səhvdir, heç gülmür yox təbəssüm. Dəliyən bir tək sənin üçün. Sintezi gördün. Canlıydı ha. Bravo. Canlı valla. Bizim işlərimiz olubdu ha. Bəli. Belə oxuydun. Bağ, bağ, bağda gül, çəməndə gül, çöldə gül. Onu da deydin də. O belə deyildi. Orijinal mahnıda da həmin sözlərdir ha. Sənin də özün yazmışsan sözləri. Bən birgə şairlə yazmışam. Şairlə yazmışam. Amma gözəldir, mənə elə gəlir, seviləcək ha dostlar. Təşəkkür edirəm. Çox sağ ol. Bağda gül. Çox sağ ol. Bir az o tərəfə otur. Diqqətlə qulaq asaq, suallar gəlir qurda. Qurd, deyirlər ki, qoyunu qurda tapşırmaq olmaz. Sənə neçə qoyun tapşırmaq olar? Və yaxud da tapşırıblar? Mənə xahiş edirəm, qoyun tapşırmayın. Aha. Ya çoban deyirəm, mən baxa bilməyəcəm. Qurda deyir, qoyunu tapşırmaq olmaz. Əlbəttə olmaz. Sənə qoyun tapşırmaq olar mı, onu deyirəm? Kəsib yiyəcəyik də, yəni ki. Qurd, birdən-birə qurd çıxsa qarşına, qarşıva, sən nə edərsən ona? Dostluq eləyərəm ondan da, yəni ki. Aha. Niyə şir, pələng, ayı, canavar, fil yox, məhz qurd? O, qurd, birincisi olaraq onun elə xasiyyətləri var, digər heyvanlarda yoxdur. Yəni ki, ona görə. Qurd bir qotuma neçə qoyun yiyər? Yarı, yox, yarı da yox. 8-də birini yiyərəm. Yəni, hansı qurddan gedir söhbət? Məndən? Mən bilmirəm, belə sual qoyulub. Qurd deyir, bir qotuma neçə qoyun yiyə bilər? 8-də birini yiyərəm, deyək. Birini yiyəndə də oturar, ha? Birini də saxlayaram da, payızda sayaram. Elə kliplərim var ki, qardaş efirlərə buraxmırlar, icazə yoxdur efirlərə. Onu elə, elə baxmaq üçün çəkmirsən? Yox, YouTube kanalımda izlənilir və belə deyil, rekordsmen sayılıram da, yəni YouTube səhvində. Ayqurt, iki cürə qurt var. Biri canavar, biri də almanın içindəki qurt. Sən hansınlasan? Əgər Azərbaycan dilini dəqiq bilsək, birində tıdır, birində dıdır axırında. İndi sən hansınlasan? Axırında dı olanım. Qurt. T o almada olandı. İndi sən hansındansan? Qurddu. Qurd. Qurd yağı sənə təsir etməz. Çünki öz yağın özünə neyin yiyəcək ya? O qurd yağıdır. O T yağıdır. Burada D-nin yağı olmur. Heç sənə deyiblərim ki, qurd, çox qarnı qurdlu uşaqsan. Qarnı qurdlu uşaqsan. Buna nə deyirsən? Yəni ki, uşaq vaxtı deyiblər bağçada, müəllimən, məktəbdə deyiblər bəlkə də. Son vaxtlar amma yadım. Yox, son vaxtlar eşitməmişəm. Çünki o, bayaq bir dənə söz dedin, insanı deyir, o geyimi ilə qarşılayarlar, amma ağlı ilə yola salarlar. Yəni, demək istəyirəm ki,
fikrim ondadır ki, mərfətim elədir ki, heç baba söz deməzdir. Amma mən bugün sənə deyirəm, çox qarnı qurtuşaqsan. Allah səndən razı olsun. Özü, yəni, həkimə göstər. Çox sağ ol, Zahar. Çox sağ ol. Təşəkkür edirəm. Minnətdaram. Alqışla qurdu. Suallara gözəl cavab verdi. Kama, Kama, Brent Kamalə sualları sənə ünvanlanır. Deməli belə, eşitdiyimə görə sən tez-tez and içirsən. Hara getdin, hardan gəldin və yaxud da belə deyək ki, efirə gəldin, efirdə bir nəsə addım attın. Niyə belə kimi and içirsən evdə? Oğluma. Oğluva. Oğlumu tanıyırsa. Allah canı sağlığı verir. Sən 5-6 yaşında? Yo, yo, 11 yaşındadır. Böyük 11 yaşı var, bəli, aha. Sonra, Leyli oynamaq istəmirsən, amma demirsən ki, mənə yaraşan məcnun hələ yoxdur. Yo, Allah eləməsin. Bizdə çox gözəl məcnunlar var. Çox, yəni, Səbu Hibayev, Azərbaycan Respublikasının xalq artisti, Mənsum müəllim, bizim fəxrimiz, gözəl insan, gözəl sənətkar, mənə vaxtında dərs deyib. Çox gözəl məcnunlar var. Aydın, Brent Kamalə, bir də Porsche Kamı. Hansı sənə uyğundur? Porsche yoxdur, 07 ilə gəzirəm artıq. Hansı sənə yaxındır? Hansı ilə deyətdə? Heç birin zağır, xaiş. Saçınla tez-tez oynayırsam. Yox, oynamıram. Birdən səhər qalxsan ki, saçın bütün tökülüb keçər qalmasan, neyin yersən? Yox, yox, Allah eləməsin. Mən saçıma xüsusi baxım yapıram. O nöqtə tökülməz. Həyatdan neçə zağırı tanıyırsan? O zağır, hansı zağırdır? Deyirsən, salam, necəsən zağır? Bir dənə sizi tanıyıram, neçə ildir dostu. Bir rejissor zağırı tanıyırıq. Onu da salamlayırıq bizdən. Hansı müğənni qarşıva çıxsa, ondan uduzarsan? Ya oxumaqda, yaxud nə bilim, hansısa bir iş var mı elə bilmələn? Yox, bilirsiniz, Zahanım, hamısının öz gözəlliyi var. Mən gözəl sənətkarların qarşısında baş əyirəm həmişə, yəni sənəti olan insanların. Məsəl üçün, Rövşən Əzizin böyük sənəti var, yəni bunu biz bütün musikçilər bilirik. Amma deməzdim, uduzaram, amma hörmətlə yanaşaram. Həyatda çalışmışsınız mı yaxşılıq edəsiniz? Mən zaten yaxşı insanım, məni tanıyanlar bilir. Həmişə də istəmişsiniz ki? Aydındım. Gəlin sizdən bir gözəl ifa, sonra Rövşən sənə ünvanlanacaq, bir şiir də qurdadır. Vay, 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 o necə olacaq. Və bugün yarışmamız da var, dostlar. Hazırlaşın, buyurun, Kamalə xanım, keçin ora. Kamalə xanımdan gözəl bir ifa gəlir 5-də 5-də. Ailəmizin dili ediyasında. Biri sen.
Bravo Kemalə xanım. Gözəl. Çox sağ olun. İfalardan biridir. Valla maşallah. Təbrik edirəm. Təzə oxumusunuz bu ifanı? Bəli, bəli. Dünən oxumuşam zaten. Dünən oxumusunuz, bu gün də isti-isti bizim efirə gətirdim. Çox sağ olun. Sağ ol, çox üzr istəyirəm. Buyurun. Mən əziyyətimi çəkib Əlağa müəllim, Azərbaycan Respublikasının əməkdar artisti. Buradan təşəkkür edirəm. Bəli, əziyyət çəkib Əlağa müəllim, var olasınız. Gecə ilə bunu mənə çatdırdığınız üçün çox təşəkkür edirəm. Qurdum başı ağırdı. Tez həkim çağırdılar. Həkim onu yoxladı, dedi qurdun qurdu var. Qurd dərmanı yazdı ki, sabah yenə gələcəm. Qurd dedi, bunu içsəm, əvvəl özüm öləcəm. Həkim elə bilirdi, bu qurd balaca qurddur. Axırda gördü ki, yox, bu qurd lap çürük qurddur. Hansı dağda qurd ölüb, indi halım düzəlib. Özünüzü gözlüyün, 5-5-ə qurd gəlib. Üstündə qurd yağı var, əyninə paltar geyir. Görmüşük, qurd uluyar, amma bu qurd rep deyir. Bravo, bravo. Amma çox belə, belə gənc şair gedirsən də. Təzə-təzə başlamışam da. Sən kursa yazıldı, mənim yanıma. Sənə hələ mən ilhama gələ bilmədim. Birdən elə olur qəşəng çıxır, bu dəfə belə 4. Çox da 5-lik deyil mənim şiirim bu dəfə. 5-likdir. Qafiyələr qəşəngdir, qulaq qafiyələri zaten. Ha, qulaq, əsas qulaq da. Qulaq qafiyələri. Röyşən qardaş. Bəli, bəli. Yenə gözəl ifa ilə bizi feziya biləcəksən. Nə bilim, alınarsa inşallah. Nə qədər vaxtınız qalır, dostlar? Hə? Amma gəlin belə eləyək. Bizim Qarabala var, qaraldır. Şu aləmdə olanları qaraldır. Nino Qarabala. Gəlin qaralamaya keçid edək, sonra qaydarıq studiyamıza. Salam, axşamınız xeyir olsun, necəsiniz? Eyyub Yakubov baba olub, deyil 5-10 adam çağırıb oğluma toy elədim. Ona görə də çox adam bilmir ki, oğlum evlənib. Ay kişi, cəmahat saxta toy edib, milləti çağırıb pul yığır. Kef sənə, elə bir zəmənə adamı deyilsən. Bey, bu yaxında oğlunuzun Fransada evlənməyi ilə bağlı bir xəbər yayıldı. Ümumiyyətlə, xəbəriniz var idi bundan? Deməli, bir şey xəbərim var idi. Amma orada bir az düzgün şey yazmayıblar, niyə görə? Çünki burada evlənmişdi, Bakıda evləndi. Toy olmuşdu, yəni bir səs sorağı çıxmamışdı amma. Hə, balaca belə qurbani məclis oldu. Bəs niyə istədiniz? Mən ümumiyyətlə... Sevmirəm də belə çox təmtərə. Dəmdəsgah sevmirsən. Dəmdəsgah belə sən deyəm, çox sevmirəm də. Özü də belə istəmişdi. Öz seçimi idi, yoxsa? Oğlum özü də belə istəmişdi. Üstümə qar yaxsa, neysan tökülsə, dünyanın təməli sınıb sökülsə. Həyat yoldaşı öz seçimi idi. Hə, özü də istədiyi... Özü tapmışdı, o qızı özü seçib həyatda tanış olub, özü tapmışdı, özü. Seyid bəy babadır. Və sonra da elə oldu ki, bir yerdə getdilər Fransaya. Oğlum orada getdi oxumağa, bu Bakıda incəsənət üçün də rejissorluq üzrə oxuyur. Orada da dedi ki, davam eləsin. Seyid bəy babadır. Hə. Hə, bir oğlumun bir evladı var, oğlu. Hə. Oğlumun oğlu oldu, şükür Allaha, Allaha çox şükür. Sizin adını nə qoydunuz? Adı da Tahir. Belə oldu ki, mənə dostlar həmişə deyir ki, sən gənc. Belə dostlarım var ki, məndə yaşda məndən nə qədər böyüdülər. Amma deyilində qismət belə oldu ki, oğlum tez əvləndiyinə görə də mən onları qabaqladım.
gənc baba oldum. Tarana Gumra, qızışdı, nə qızışdı? Dedin, çaşmayın, çaşan aşar. Sizə niyə həmişə belə qalmaqal yaradan bir insan kimi baxırlar? Bilirsiniz necədir? Qalmaqal yaradan insan deyəndə biz, niyə üçün mən qalmaqalın əleyhinəyəm? İndi bir dəfə Musad da sağ olsun bir qalmaqal yaratdı, tərənənin də adı o qalmaqalda getdi. Əslində mən qalmaqal sevməyən bir insanam. Mən, siz necəyəm, öz gözəlliyimlə, öz nə bilim, görünüşümlə gündəmdə qalan bir insanam. O bilsən, vaxt var idi, mən onlara çox reyting verdim. Susmadım, biraz cavab verdim. Amma görürəm ki, bu susmaq lazımdır. Bu insanların qarşısında susmaq lazımdır ki, hə, çünki mən çoxlarını reklam elədim, gündəmə gətirdim mənim söz-söhbətimdən gündəmdə olmayanları. Birin dedi, beşin dedim, gördüm ki, yox. Mən dedikcə, bu elə bir ki, göbələk kimi yerindən çıxır da, o belə göbələk, dombalan deyirlər, meşələrdə zadda bitirir, hə, ondan gündəmə gəlmək istəyir təranə ilə. Amma indi, yəni ki, qarşılarında o təranə yoxdur, saf, yəni ki, hər sözə cavab verən, amma yenə də mən bilirəm, mənim özümün siyasətim güclüdür, yəni mən çox ağıllı biriyəm, bicdiyim yoxdur düz, amma ağlım çoxdur. Yerində otusturmaq lazımdır. Yox, indi çaşanları mən yerində otustura bilirəm. Çaşmasınlar da, yəni çaşanları otustururam yerində. Necə lazımdır. Ramişin qulusu maşin sürmək öyrənib. Lazım olanda Ramişə kömək edir. Maşallah, arvar belə olar, Halal zəhməti ilə imtihan verdi, prava aldı, bəs nə? Üç ildir prava var. Maşını özü idarə edir, mən bildiyimə görə. Sürə bilirsiniz Gülxan? Yəni, bəli, üç ildir sürürəm. Sürürəm. Bakıdan oturmuşuq, Təbrizə kimi sürür. Hər şey ola bilər, baş ağrısı tuta bilər məni. Yaşım bir az çoxdur, nəsə ola bilər, problem orqanizmamda yarana bilər. Onu mən mətəbatına çatdırmağa görə yanında sürməlidir də. Ayrı gedib şofir tutumda, mən cürlü şofirə davet edəyəm mərəm. Səhir üçün olmaz. Mən alışıq, əlbəm. Mən bildim o, hərdən dəm vurur. Səhir üçün olmayacaq, Allah səni yaşadacaq. İnsan kimi təhlikdən qorxursunuz? Təhlikdən, rəmişsizlikdən qorxuram. Mənim vabşı gözümdə qorxu deyən şey yoxdur. Rəmişin yoxluğundan qorxaram mən bir dənə. Ari heç nədən qorxuram. Siz də gülüsüzlükdən qorxursunuz? Mən heç gülünün yanımdan ona təsəvvür eləyə bilmirəm ki, gülüm mənim yanımda olmaya bilər. Onu mən təsəvvür eləmirəm. Mənim yaşamağıma 99% səbəbkar olmalıdır ki, gül olmasa mən yaşaya bilmərəm. Bu da Qarabalaydı. O Qarabala ki, Qaraltı şou aləmində. Belə bir sual verəcək. Kamalə xanımın, bayaq mən elan etdim, soyadı necədir? Efrə gecəyə çıxmalın. Hə, mənim soyadımı bilirsiniz, Axıza. Mən bilirəm, tamaşaçılardan soracaq. Nəsibova Kamaləm. Yox, nədir? Familiyamı deyim.
Tamaşasından soruşurdum. Hə, mən... Bağışlayın. Bağışlayın. Bildiniz nədir soyadı? Nədir? Da eşitdilər. Da. Sual cavab verəcəyim. Mənim soyadım Nəsibovadır. Bilirlər axı. Harada bilirlər? Məni sevirlər. Bax, xanım... Yaxşı, xanım bağlayıb. Haradan bilirdin? Tanıyırsan. Bilmirdin, biləydim. Yaxşı, Kamalə xanımın yaşı neçə olar sizcə? Demə. Mən bilirəm. 28. Bir dəqiqə. Yox, balaca uşaq məktəbə 17 deyin. Neçə? 33? 32? Bir dəqiqə, bir dəqiqə. O tərəf uşaqları göstərir, gəlsin. Çəkə bilirsiniz. Ayaq üstə qalq. Ayaq üstə qalq. Neçə yaşı var? Alqışlar qardaşa. Otur. 21 yaşı var. Neçə yaşı var? Rəna xanım neçə yaşı? 35. 32. 58. 58. Neçə? 58. 28, yox. Tapmada, yox, tapmaca tapırıq. 33, otur. 58, bravo! Alqışlar! Ayaq üstə qalq, ayaq üstə qalq. Qardaşı göstərin. Nə gözəl. Haradan, sən Kamalə xanımın ümumiyyətlə həyatını yaxşı bilirsən. Soyadını da bilirsən. Neçə yaşı var? 58. Çox sağ olun. Çox, çox yaxşı qalmışsan. Biraz çox deyə bilmirsiniz, 68. Yo, ona heç nə düşmür. Çünki yalandır. Yaxınlaşan hansı oldu? 30, düz deyirdilər, 32. Babu Ərəfə. 30, 32. Bilirsiniz axı. Biz bir yerdə uçmuşuq, siz bilirsiniz. Harada uçan? Sizə... Mən uçanda sənə haradan bilmirsin yaşım var? Yox, yəni danışmışıq da, yəni ikinci iləm, təvəllüdüm. Qoy, belə... neçə yaşı var? Bax, sizə hədiyə bax, verəcəm, kim düz desə. Sonra, bax, biraz, sən qalx, sən ayaq üstə qalx. Aha, biraz yaxınlaşdın, sonra. Yox. 28, 28, 28, 28, qalx, görüm səndə. Aha. Bəli, Zahar bəy. Nə oldu? Başına dönək. Hanı buradakı, ver onu mənə. Pulları hara parırsa. Özünü yerləyirdi. Özüm verim də pulları. Qardaş, doğrudan da siz dediniz, amma xanımın yaşını demirəm. Siz yaxınlaşdınız ikinizlə. Buyurun, bu sizin. Bu da sizin. Əlmə, düzünü sən dedin. Təbrik edirək. Çox sağ olun. Alqışlayaq iki iştirakçının ikisini də. Amma Kamalə xanım yaşınızdan çox gözəl cavan görsənirsiniz. Görürsünüz 22-23 yaşı dedi. Allah razı olsun. Amma bir tamaşasını mən qızışdırdım, dedim 58-di. Yəni onu onlar deməmişdir. Vaxtımız hocam. Nə qədər qalır dostlar? Biraz sonra Rövşən əzizdən gözəl bir ifa eşidəcəyik. Canlı-canlı. Amma vaxtımız get-gedə azalır. Çünki vaxt az olacaq. Neçə? 3-4 dəqiqə. Biraz sonra. Rövşən, bizlə elçiliyə getdin də. Bəli, hara getdik? Göyçay rayonuna getdik. Axırı necə oldu? Hələ demə. Axırı, sən gördün, ana özündən getmişdi. Buradan elə salamlayıram. Allah xoşbəxt eləsin. Sağ olsunlar ki, necə deyim, gözəl qarşıladılar bizi. Və Allah xoşbəxt eləsin nədir? Gözəl qarşıladı nədir? Nəsə, bütün gəl... subaylarımızı, yəni Allah, Allah xoşbəxt eləsin. Xoşbəxt eləsin. Gəlin keçid edək deyənlərə. Həmin o elçiliyə. Sabah gedəcək, bir gün gedəcək həmin elçiliyimiz. Aç. Saat yol gəldik, gəlib çatdıq Göyçaya. Siz də getmişsiniz mi bir elçiliyə? Biz ha eləyib, getmək istəyincə... Qızı verdilər başqasına? Yox, vermirlər. 6 nəfər elçi gəldi dalba-dalbına. Oğlunuza siz demişsiniz, falan kəsin qəşəng qızı var. Hə, mən gördüm, buna bu da bəyəndim. İndən istəməmsən heç kəsi? Yox. Ha? Heç kəsi istəməmsən. Elçilik yaddan çıxıb hələ xorma axtarırıq biz. Sumqayıta nəyə gedirsən, neysən? Elə qız da qalsın, burada-burada yaşayın. Qardaş, bir an qas elmədin. Qız alacaq, narahat olma. Get bir nar gəl, qəşşək.
Qız da razıdır, Həbəsinə? Ana da razıdır. Ata yox. Bir dənə ata deyir, qızımı vermirəm heç kimə. Atasını tanıyırsınızmı yəni? Salam kəlamı. Deyirəm sinif yoldaşım olur. Təmiz dirəkli barı, yaraşıqlı göç ayım. Çay içək. Ay Allah, bizim burnumuzdan gətirmə bu çayı. Salam əleyküm. Nə tərsiz? Gəlmişik. Yaxşı elik kəndi, xoş gəlmiş. Qızınıza elçi. Az hələ sözmə yalandan. Nə deyirsiniz, Aqsaqqal? Mən öz əməlimi, öz gözümü demişəm. Ana kimi bir uşağımızın xoşbəxt olmanı təbii, istəyərik. Təbii. Amma ki, böyük nə desə olur. Təbii evin Aqsaqqalı. Ezə xanım deyir, qızı versələr Sumqayıtda ev alacağım. Deyir, gəlin ocağa çəkərik, oğul qaynətə yox şey. Nəyə görə vermək istəmirsiniz? Onu deyin, səbəbini. Soruşun, deyirəm, ana, nə oldu? Bəlkə şəhət xəbəbi ki, mən səni anladıram. Bu deyən sözlərdən sonra təzədən qızı qaçırma fikrim var yoxsa? Kanasın, kanasın, bırakın yaram kanasın. Kaderimsə böyle sevmek, bırakın anas. Ailənizin televiziyası, Xəzər televiziyası, yenə də sizdə belə bir yetişilik varsa, bizdən müraciət edə bilərsiniz. İndi nömrəni görəcəksiniz. Hansı rayonu olursa olsun, o rayona biz gələcəyik və başımızla da çox tanınan müğənnilərlə bir yerdə təbii gəlib hə almaq istəyəcəyik. Görək, siz də qızı verəcəksiniz, yoxsa yox. Hörmətli tamaşaçılar, bugün Rövşən qardaşımdan gözəl bir muğam eşidəcəyik, amma Rövşən deyir fonoqrama yox. Canlı. Sən burada olanda həmişə biz səndən canlı-canlı ifalar istəyirik, qardaş. Reklamları hələ keçid edəcəyik. Reklamlardan sonra səndən qayıdacağıq. Qayıdış Rövşən Əzizin bal kimi ifaları olacaq. Proqramımıza bir rəng qatacaq.
əlinəm simlər haray çəkib qırıldı o dəm simlər haray çəkib qırıldı o dəm Yaxış yarım Ömrün olub yaxış yarım Bundan özgə yoxşu varım Yaxşı dostum, yaxşı yarım Bəlkə yağda yaxşı sınam Könlüm Bir sevdaya düşə könlüm Eşk yolundan pişə könlüm Çək sınmaya şişə könlüm Sınanda da yaxşı Yaxşı sınan, yaxşı sınan, yaxşı sınan Kimlərə qaldı dünya, dolub boşaldı dünya Kimlərə qaldı dünya, dolub boşaldı dünya Olmadı sirrin avşan, olmadı sirrin avşan Bir sirri qaldı dünya Olmadı sirrin açan, olmadı sirrin avşan Bir sirri qaldı dünya Dünya, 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 dünya Kimlərə qaldı dünya Dünya, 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 dünya
Ürəyimi çıxacaq yerindən. Var olasınız. Var olun. Təşəkkürlər Rövşən qardaş gözəl ifaya görə və Akşina ansamblda gözəl müşayiət etdi. Və bir-birinin dallıca, gözəl canlı ifaları təqdim etdi Rövşən əziz. Bu yerdə sponsor olaraq da məlumata keçid edək, təşəkkürümüzü bildirək. Baş sponsorumuz Metak şirkətidir. Və bəyan edim ki, Metak şirkəti plastik boruları 20 ildir ki, keyfiyyəti ilə artıq xalqımızın rəğbətini qazanmışdır. Və bəyan edim ki, alman standartlar əsasında istehsal olunur. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiya, Qazaxıstan kimi bir çox MDB ölkələrinin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkət istehsal etdiyi bütün məhsullara 50 zəmanət verir. Metak reklam deyil, sözün düzünü söylüyor. Yervariksa təşəkkürümüzü bildirək, kondisioner, toz soran və yaxud da belə deyək, soyducu, televizor, məşə texnikalarının ən gözəl yeri, mağazası Yervariksdür. Toz soranları yenə də sizə söylüyürəm, o toz soranlar ki, gücləri, artıq üzərində baxırsınız neçə vatdır, ən əsası odur ki, səs vermir çölə, Bir damcı da belə də tüstü buraxmır çölə və gözəl toz soranlardır. Əziz xanımlar, evinizdə toz soran yoxdursa da Yeralüksdən alın. Yeralüks altdan xət shopping səhifəsindən tanış olub və mağazaya gəlib həmin bu malları əldə edə bilərsiniz. Edilmə belə getdim, mağazaların bir-bir mərtəbələrini gəzdim. Doğrudan da oranın meyvələri superdir. Hörmətli tamaşaçılar, Əhməd Rəcəbli küçəsi ilə Ziya Bünyadov prospektinin kəsişməsində yerləşən Edel Mebel mağazasına təşrif buyuram. Hər zövqə uyğun avantqard, modern, klassika, istədiyiniz mebel Edel Mebeldə. Azərbaycanda ən böyük mebel mərkəzlərindən biri olan Edel Mebel sizin ixtiyarınızdadır. Mağazamızda istədiyiniz mebelləri kreditlə əldə edə bilərsiniz. Burada olan mebellər zövq oxşuyur. Və hər büdcəyə uyğundur. Edel Mebelin əlaqə nömrələri 012-310-05-95-050-505-23-23-dür. Kristina Xəz Qaleriyasına təşəkkürümüzü bildirək. 2017 və 18 hələ gəlməmişdən, amma bizim mağazaya gəldi. Bu cürə təbii ki, siz Kristinanın xəzlərlərini əldə edə bilərsiniz, əziz xanımlar. Bax, bu cürə xəzlərlər Kristinanındır və incə zövqlərin ünvanıdır. Bir toxunuşla keyfiyyətə eyninizə qeymək imkanı olacaq. Avropanın ən keyfiyyətli xəzlərini bir araya gətirən unikal məkandır. Yunan, İtaliya, Skandinaviya xəz çeşidlərini bu cürə çeşidlərlə xanımları sevindirir Kristina. Və Kristina Sədrək Ticarət Mərkəzi Elit Unvermağının 5-ci, 6-cı girişində yerləşir. Berlinə təşəkkürlər. Birbaşa Almaniyadan gətirilir məhsullarımız. Berlinin yeni bir mağazası Bakıxanov qəsəbəsində Sakit Qocayev küçəsində açıldı. Gəldim mağaza ilə sizi yaxından tanış edim. Əslə Alman keyfiyyətli məhsullar Berlin mağazasında. Dəli rəngli paltarlar üçün var ki, bunlar çox yaxşıdır. Rənglərini paltarların özünə qaytarır. Gördüyünüz kimi, hörmətli tamaşaçılar, mən Berlindəyəm. Berlin Alman məhsullardır. Yuyucu vasitələri, təmizlik vasitələri, şampunlar, üz üçün kremlər, istədiyiniz nə varsa burada. Gəlin, Berlində gözləyirik. Qaracaya təşəkkürümüzü bildirək. Qaraca Home və bəyan edim ki, Qaraca mağazasında payız kampaniyası başladı. Çex istehsalı olan 6 nəfərlik 18 hissədən ibarət yemək dəsti ayda cəmi 9 manat 90 qəpik, 6 nəfərlik 25 hissədən ibarət çay dəsti ayda cəmi 19 manat 90 qəpik. Bütün Bagema xrustallarına 30%-ə qədər indirimlər var. Əziz xanımlar, yeni fəsildə süfrələrinizə Çexiya bu cürə təbii ki, yemək dəstləri olsun. Karella boyaları keyfiyyətli boyadır və o boyadan təbii ki, alıb istifadə edənlər bilər. Ustaları əllərinin altında Karella boya olanda deyir ki, evin təmiri yüksək səviyyədə olacaq və uzun ömürlü olmağını istəyirsinizsə, təmirin Karella boyalarını seçin. Fasad üçün, daxil məkan üçün müxtəlif çeşidli rəngli emulsiyalar, sintetik boyalar, laklar, yapışdıranlar, pas əleyhinə boyalar, bir çox bu kimi materiallar Karella boyaları tərəfindən sizlərə təqdim olunur. Qafqazın ən böyük boya zavodu olan Karella zamanla solmur, çatlamır, keyfiyyətini itirmir. Patron tumları
və hər dəfə fərqliliyi ilə alıcılarını sevindirir. 4D patron tumları, ləpənin birbaşa özünün duzlanması ilə hazırlanan 4D patron tumları satışda. Ən son texnologiyayla ərsəyə gələn dəniz duzu dadı qabığı duzlanmadan birbaşa özünün duzlanması ilə hazırlanır. Dadı damağınızdan getməyəcək bu cürə tumları marketlərdən əldə edə bilərsiniz. İridi, dənəli, dənə, ləzzətli, qorunmuş tumlar. Patron hər zaman fərqlənir. Farfur Qaleriyaya təşəkkürümüzü bildirək. Məkan böyük və gözəl çırçıraqlar zövq oxşuyur. İstədiyiniz bu cürə çırçıraqlarını siz Binə Ticarət Mərkəzində girişdə əlaqə nömrəni də görürsünüz. Bu cürə çırçıraqları o mağazadan Farfur Qaleriyadan ala bilərsiniz. Və məkanınızda ölçüsünə və dizayna uyğun çırçıraqlar, dekorativ əşyalar, yemək, çay dəstləri. Evinizi təmirdən yeni çıxıbsa o zaman interyerdə müəyyən dəyişikliklər etmək istəyirsinizsə siz mütləq Farfura baş çəkin. Sizlərə təqdim etdiyimiz məhsullar dünyanın məşhur sərgilərinin ən gözəl nümunələrindən biridir. Xüsusi sponsorumuza təşəkkürümüzü bildirək, Zinkamega balıq yağına. Uşaqlar da içir, böyüklər də içir, yaşlı nəsil və hamilə qadınlara da məsləhətdir. Zinkamega balıq yağından istifadə etsin. Bütün apteklərdə satışdadır. Tərkibində 750 mg balıq yağı. Bu da orqanizmin omega 3-ə olan günlük tələbatını təmin edir. Zinkamega balıq yağı 5 mg qaşıq formasında qablaşdırılır və bir dəfəlik istifadə üçün çox rahatdır. Zinkamega balıq yağı apteklərdə əldə edə bilərsiniz. Təşəkkürlər bütün sponsorlarımıza və ayaqqabıya görə, geyindiyim ayaqqabıya görə təşəkkürümü bildirim. İzabel mağazasından Neftçilər İdarəsi yaxınlığında yerləşir. 2 mərtəbədə, 1-ci mərtəbə xanımlar üçün sizlər, 2-ci mərtəbədə isə bəylər sizlər üçün və artıq qış kolleksiyası da gəldi. Gözəl, belə də ayaqqablar, zövq oxşayan ayaqqablar və dəridir. Dəridən birbaşa Türkiyədən gətirilir. Geyimə görə isə təşəkkürümü Latus Mod evinə bildirim. Hörmətli tamaşaçılar, hal-hazırda mən Azərbaycanda ən çox bəyəndiyim Elats Mod evindəyəm. Həmişə söylürsünüz ki, Zaur, sənə kostyum gözəl yaraşır. Amma mən söyləyərdim ki, bu gözəlliyi məhz mənim üçün yaradan Elatsdır. Apar məni, özünlə apar məni, sənin olmaq istərəm mən, unudum qəmkələri, nə olar apar.
məni. Ən məşhur ifalarından biridir də bu. İnstagram səhifəsində yazmışlar bayaq ki, apar məni mahnısını oxusun Qurt. Məşhur mahnılarından biridir, bəli. Qurt, sən tərzində oxuyan Azərbaycanda kimlərdir? Mənim tərzimdə oxuyan yoxdur. Yoxdur? Yəni, belə deyək də, alternativ rapdir. Rap, alternativ oxumaq, hamısı qarışıq bir şeydir. Hamısı bir yerində. Bu ifanı sözləri kimindir? Sözləri özümündür. Özü özündür. Bayaq ki, amma sözlər dediniz ki, köməkli kimdir? Bəli, mən Nado ilə. Bunun klipi var da? Bunun klipi yoxdur, yox. Hansını da qızlarla oynayırsan? Çoxdur, məndə qızlarla oynayan kliplər çoxdur. Qardaş, onu elə çəkirsən, elə də, yəni efirlərə də vermirlər. Elə çək ki, abırlı olsun, efirlərə gəlsin. Əslində, bilirsiniz, mən demirəm ki, efirlərə vermirlər. Verirlər, efirlərdə verirlər. Amma bəziləri üstə gəl 16 olduğuna görə. 18, bəlkə də. 16. 16-dır. Bə 18 hansılardır? 18 artıq, 18 lap açıq-saçıq olar da yəni ki, bugün Pələngin oğlu Məhəmmədin 3 yaşı tamam olur. Pələng, səni təbrik edirəm bir ata kimi. Bugün oğlunun ad gününü elə ailənlə bir yerdə keçirirsən. Məhəmməd 3 yaşın mübarək olsun, üzündən gözündən öpürəm. Rafiq ad günü mübarək. Təbrik edirik, bizi də səsçi işləyir. 5-də 5-də də, hə? O səs pultumda oturur. Elmar qardaşımızın övladı yoxsa övladlarının, bacısının övladlarının. Ad günüdür. Deməli, Çinarənin 9 yaşı, İlahənin 10 yaşı tamam olur. Dayısı Elmar təbrik edir. Biz də təbrikə qoşuluruq və bugün kimlərin ad günüdür, mübarək olsun, söylürük. Kəmalə xanım, efirlərdə az-az görsənirsiniz. Müğənni var ki, çölə çıxanda barmaqla göstərirlər. Sizi necə? Yox, mən barmaqla göstərmirlər. Hörmətlə, yəni. Pisdir barmaqla göstərmək. Bilirsiniz, Zahar bəy, mən efirlərə ni üçün az çıxıram? Mən sevirəm, yəni, yaxşı mahnılar olsun ki, sonra. Həm də ki, biraz belə yaxşı, Xəzər, məsəl üçün, telekanalına təşəkkür edirəm. Həmişə, yəni, sənəti olan insanlara qiymət verirlər, məni dəvət edirlər. Başda siz olmaqla təşəkkür edirəm. Sizin sözünüzü yerə salmaram, ildə bir 3-4 dəfə. Amma repertuarında təzə ifalar çox azdır. İki dənə, birini çatdırmamışıq, iki dənə yazdım. Birini amma oxudu. İndi canlı istəyərdi, tamaşaçılar bir qulaq asardı, görək ki, Şəmalə xanım canlı-canlı necə oxuyur. Buyur, mikrofonu götür və tamaşaçılarımız üçün də maraqlıdır. Flankəs gəlir, oxuyur, çıxıb gedir, amma canlı niyə oxutdurmadın, Zahur? Və canlı-canlı da təbii ki, oxuya bilmirlər, amma indi Şəmalə xanımdan istəyir, Şəmalə xanım canlı başla deyir, oxuyaram. Buyurun, ansambl. Siz məzəsiz can ilə canan ola bilməz Hay meysiz məzəsiz can ilə canan ola bilməz Sevda dediğin hər kəsə meydan ola bilməz Hayarifləri dindir, gör nədir şeir ilə sənə Belə arifləri dindir, gör nədir şeir ilə sənə Şair yaranan əmrə, peşiman ola bilməz Gəl anam qurban, ölürəm azam Boylananda qızım Bizim səhər
Şirin səsin var. Kəmalə, gözəldir səsin və gözəl aşıq mahnısını gözəl oxudun. İndi bilək, görək bunların belə sürətləri necədir? Nəsibov Kəmalə Nurəli qızına, Nəsibova da Kəmalə Nurəli qızının adındadır maşını, başqasının adını almayıq maşını. 9 MMX-ı var, 9 dənə MMX-ım var. İmumi 370 manat cərimə borcum var. Niyə vermirsiniz? Məhərrəmlik təzəm. 2 dəfə qırmızıda keçib, vay maşallah, 2 dəfə sürət həddini aşıb, 3 dəfə sığortaya görə radara düşüb, 2 dəfə dayanma durma qaydasını pozub, sonuncu dəfə 26.09.17-ci ildə saat 22.20 radələrində aeroport Zıx şosesində radara düşüb. Hara gedirdin? Zahar, buradan çıxan kimi qayı mənə paracaq. 13 balım var ha, 7-si də olsa əlində maşın. Getdi. Mənim maşınımı aparmazlar. Maşın Eminov Nasir Rəsuloğlunun adındadır. 90-03. Bəli, atamındır. Etibarnamə verilib Eminov Fərid Nəsiroğluna 2025-ə qədər. Bəli. 3 MMX-ı var. İkisi 50 manat, biri isə 10 manat. Sonuncu dəfə 26.09.17-ci ildə gecə 12-yə 5 dəqiqə işləmiş Atatürk prospekti istiqamətində sürət həddi 60 olan yerdə 75 dəqiqə. Təşəkkür edirəm ilk öncə bütün Azərbaycan 11 balım var. Azərbaycan dövlət polislərinin hamısını salamlayıram. Təşəkkür edirəm ki, bizə xidmət göstərirlər. Amma sən də vaxt-vaxtına verir. Bəli, mən də salamlayıram. Vaxtı-vaxtına deyəndə ki 350 balım bizə yox, çox hörmət edirəm. Mən bura gələndə gecikirdim, zaur. Qoşa xətti. Yox, yol biraz tıxacı idi. Qoşa xətti keçdim, gəldim. Valla dedim, Zaurun proqramına tələsirəm. Yəni, mənə hörmət elədilər. Çox sağ olsun. Əsgərzadə Rövşən Əzizoğlunun adındadır. MMX məsələsi bunda yoxdur. Pozdurub gəlib, 7 bal, amma pozdura bilməyib. Nə qədər bal? 7 balım var, amma. Bilirdin ki, burada yoxlanılacaq, ona qədər pozdurdun. Neçə gündə pozdurdun onları? Allahın da olsun. Nə vaxt verdin, yoxdur heç nə? Yox, mən elə səliqəli, yavaş-yavaş. Sağ ol, məsələ də bundadır ki, biraz... Salamlayıram bütün qayələr, bütün polislər. Şov biznes nümayəndələrin əksəriyyəti doğrudan da sürətlə gedib gəlməyə məcbur olurlar. Arada o distansa və... Qırmızıda kesirlər. Yox, qırmızı daha o artıq, yəni mən ona qarışa bilmərəm. Yəni qırmızı təhlükədir, qəza şərayəti yarada bilər. Qayda qanun, qanun hamı üçündür. Bəli. Vaxtınızda gələk alın, dostlar. Rövşən, bir gözəl 5-4 dəqiqə vaxtımız qalır. Sonda bir gözəl ifa səndən eşidək. Bununla da yekunlaşdıraq. Sabah yenə gələcəksiniz. Sabah yenə yarışmamız var. Sabah yenə də əyləncə dolu bir gecəyə, elçiliyə. Elçilik necə olacaq? Sabah hamı onu gözləyir ki, Göyçayda Zaur həni necə aldı, yoxsa ala bilmədi. Başına nə oyun gəldi? Bütün bunlar hamısı sabah. Görüşmək ümidi ilə. Bütün izləyicilərimiz arzu elədilər ki, bir xatırlayar zamanısını səsləndirək. Xına qoyum əyağına əlinə, danışanda mayın oldum dilinə. Gedib düşüb bir dil bilməz əlinə, gedib düşüb bir dil bilməz əlinə, üzü gülməz fidan gözlüm, nazlı görüm mənim. Aman, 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 yan səmənlər açanda, bülbül bağa uçanda, yan səmənlər açanda, bülbül bağa uçanda, eşidəndə nəğməmi xatırlayasan məni, eşidəndə nəğməmi xatırlayasan məni.
Mamani